Salam elimlər, hər vaxtınız xeyir olsun. Hoş gördük hər birinizi. Növbəti sınağımıza nəzər salırıq. Deyir vizual öyrənməyə aid olanlar hansılardır? Səsli qeyd bu aidiyəldir. Mexanizm və detallar kinestetikdədir. Mətom oxumağa maraq göstərmək, yapışqanlı kağızlardan istifadə, kitabxanaya getmək, oxuyub yazaraqdı, kitabxana, rəngli kağızlar isə vizualdadır. Bəli, burada olacaq D variantı. Növbəti sual işarəsinin yerinə hansı variant olmalıdır? Rol oyunlar, mühazirələri xoşlamır, laboratoriyada işləyir. Ümumiyyətlə rol oyunlarda nə var? Göstərir, icra edir. Laboratoriyada işləmədə də praktiklilik var. Bu nədədir? Kinestetikdə. İnformasiyanı digərindən dinləməyə üstünlük verir, öyrənmə tərzinə aiddir. Dinləmə də sərbət də burada olacaq ideal. Bu dərslər adətən aşağı texnologiya, qiymətləndirmə təlim fəaliyyətlərinin ölçülməsinə yönəlmişdir. Ümumiyyətlə aşağı texnologiyan deyirsə, biz bilirdik ki, müəllim yönümlüdür. Yanlışmadadı bu. Şagird yönümlüdə isə yüksək texnologiyalardan istifadə edirdik. Növbəti ver verbal və qeyri-verbal informasiyanı anlamaq, əldə olunan informasiyanın dəqiqliyini müəyyənləşdirməsi, problemin həlli üçün gözlənilməyən situasiyalarda spontanlardan çıxış yolunun tapılması, hər hansı bir problemin həlli üçün yeni yolların tapılmasına xidmət edir. Aha, bizə verir beyin həmləsi informasiyanı etibarlığa oxuyub anlamaq, bir də improvisasiya bacarığı. Və nəzər yetirmiş olsaq, bunların indi uyğunlaşdırılmasına diqqət etməliyik. Burda verbal və qeyr-verbal deyir bizə. Verbal və qeyr-verbaldan artıq biləcəyik ki, bu gələb əksinə tapmış olacaq hansı ki, oxuyub anlama bacarığında. Digərinə nəzər yetirək. Əlbəttə onun informasiyanın dəqiqliyini müəyyənləşdirməsidir. Bu gəlbi öz əksini tapmış olacaq. İnformasiyanın etibarlılığında. Gözlənilməyən situasiyalardan, spontlardan çıxış etməkdirsə, bu artıq öz əksini tapacaq improvizasiyaların edilməsində. Hər hansı bir problemi həll etdirməsi üçün yeni yollar dırsə bu artıq beyin hərəkəti. Bu da B variantında.